biz hal-hazırda Şərifzadə küçəsindəyik. Bu küçə Dahi Abbas Mirzə Şərifzadənin adını daşıyır. 1893-cü ildə Şamaxıda dünyaya göz açmış bu dahi şəxsiyyət 1902-ci ildə ailəsi ilə Bakıya köçür və o zamandan etibarən adı əbədi olaraq Bakı ilə bağlanır. Diqqət, biz sizi bugün ilk dəfə olaraq bir nəsil ilə, bir ailə ilə tanış etmək istərdik. Abbas Mirzə Şərifzadə, Mərziyə Davudova və Firəngiz xanım Şərifova. Onlar haqqında müfəssəl verilişimizi sizə təqdim edirik və bu ilk dəfə olaraq bir ailənin taleyinə həsr olunacaq. Diqqətli olun. Çünki Abbas Mirzə Şərifzadə Azərbaycan mədəniyyətinə və incəsənətinə böyük töhfələr vermiş bir dahi aktyor, rejissor və incəsənət xadimimizdir. Bakıya köçdükdən sonra Abbas Mirzə 1903-cü ildə Rus Tətər məktəbinə daxil olur. Bu məktəb ibtidai təhsil verirdi. Bakıda Rus Tətər məktəbini Sultan Məcid Qənizadə və Həbib bəy Mahmud Bəyovun təşkilatçılığı ilə yaradılmışdı. Kalyubakinskaya, yəni indiki Niyar Rəfibəyli küçəsi ilə Spaskaya, yəni indiki Zərgərpalan küçəsinin kəsişdiyi yerdə, bax bu yerdə hardasa həmin məktəbin binası vardı. Dadaşovlara məxsus olan bu binada məktəb yerləşirdi. O zamanın köhnə kişiləri öz mülklərini məktəb təhsil almaq üçün də istifadə edirdilər. Burada ibtidai təhsil aldıqdan sonra Abbas Mirzə Şərifzadə 3-cü Aleksandrın adını daşıyacaq gimnaziyaya daxil olacaq və təhsilini orada davam etdirəcək. ...1896-cı ildə milyonçu Hacı Rəcəbli Targovu küçəsində böyük bir mülk tikdirir. Mülkün birinci mərtəbəsində karvansaralar yerləşirdi. Sonrakı dövrlərdə burada kinoteatrlar yerləşəcək. İkinci mərtəbə isə xüsusi olaraq məktəb üçün tikilmişdi. Burada 3-cü Aleksandr adına gimnaziya yerləşirdi. 1906-cı ildə Abbas Mirzə Şərifzadə bu gimnaziyaya daxil olur. Fəqət onu bitirə bilmir, xəstəliyi ucbatından. Amma maraqlıdır, ilk dəfə səhnəyə məhz burada, oxuduğu məktəbdə çıxır. O, bu məktəbdə müəllimlərinin xahişi ilə Lermontovun Şairin Ölümü şeirini, Puşkinin xatirəsində yazılmış bu şeiri o xüsusi bir məhəbbətlə söyləyir və müəllimlər artıq onda gələcəyin böyük aktyorunu duymağa başlayırlar. Abbas Mirzə təhsilini davam etdirmir. Əslində, fitri istedadı ona gələcəyin böyük aktyoru və sənətkarı, həm də rejissoru olmasına zəmin yaradır. Başqaları ondan öyrənəcək, həm də bir pedaqoq kimi. Sənə layiq deyil bu yer, yüksəl. Ah, o cənnət pərisi, nazlı mələk, bana yüksəl diyor, gülümsəyərək. Bakının ən böyük parkı olan Qubernator bağı. Bu yerin tarixi hələ 19-cu əsrin sonlarından başlayır. Tam bax bu hissələr dayandığımız yerlər Qubernator bağının ərazisi idi. Bir neçə hektar ərazisi olan Qubernator bağında bir neçə tikili var idi. Onlardan ən böyüyü filarmoniya idi. Biz bu barədə sizə məlumat vermişdik. Amma 1967-ci ildə Bakı metrosu açılanda mənim 5 yaşım var idi. Və metronun ilk stansiyası Bakı Sovet stansiyasının yeri bax buradadır. O zamana qədər heç zaman düşünməmişdim ki, sən demə Bakı Soveti indiki İçəri Şəhər metro stansiyasının yerində bir tikili olubmuş. Ötən əsrin əvvəllərində burada aktyor evi var idi. Təşkilatı işlər aktyor evində olsa da, tamaşalar müxtəlif yerlərdə göstərilərdi, o cümlədən Tağıyev teatrında. Beləliklə, indiki İçəri Şəhər metro stansiyasının yerində olan aktyor evi o zamanlar artistlərin cəlb olunması, tamaşaların hazırlanması işlərinə rəhbərlik edərdi. Bu tamaşaların bir qismi
Tağıyev teatrında nümayiş etdirirlərdi. 1883-cü ildə Müsəlman Şərqində ilk dəfə olaraq Hacı Zeynalabdin Tağıyevin şəxsi vəsaiti hesabına teatr binası tikildi və Müsəlman truppaları məhz bu teatrdan böyük səhniyə ayaq açdılar. Söyləsək, səhv etmərik. Abbas Mirzə Şərifzadə 1908-ci ildə Zoran Təbib tamaşasında Lal Qız obrazında çıxış etmişdi. O, ətrafına Müsəlman truppalarının artistlərini toplayaraq bura gəlmiş və burada tamaşa nümayiş etdirmişdilər. Sonradan o, bu binaya tez-tez gələcək və bu binada öz istedadını, parlaq istedadını nümayiş etdirəcək. 1922-ci ildə Azərbaycan Milli Teatrı Tağıyev Teatrında yerləşirdi. Abbas Mirzə məhz burada Azərbaycan Milli Teatrına başçılıq edəcək və ömrünün sonuna qədər burada həm aktyor, həm rejissor, həm də bu birliyin başçısı kimi çalışacaq. Türkü, hindi, ərəb, əcəm bilməz. Nuru hər yanda artar, əksilməz. Mənəvi bir günəş də var, nəvvar. O da İslam dinini parlar. Parlar, afaqı nura qərq eylər. Həq həqiqət nədirsə, həq söylər. Çox müqəddəsdir işte məqsədimiz. Bunu lakin sakın unutmayınız. Bir çox zalim nüma xəyanətkar din-i İslam'a rəhlə salmışlar. Harigi kainat, halbuki bir. İşte Kur'an ve Kabe hep birdi. Bakının köhnə məhəllələrindən biri olan Çəmbərəkən başlanğıcını təxminən bax bu yerdən götürür. Bu yer dedikdə Dövlət İdarə Etmə Akademiyasının düz yanındakı bax bu məşhur yeni salınmış bağdayıq. Burada 1 və 2 mərtəbəli tikililər var idi və bu tikililər içərisində çox məşhur yerlər var idi. Tarixdən sizə yaxşı məlum olan Səfa Nicat Cəmiyyətləri kimi məşhur cəmiyyətlərin binaları təxminən bu yerlərdə yerləşərdilər. Səfa Cəmiyyəti burada yerləşərmiş. Onun yanında bir nəşriyyatı da var imiş. Eləcə də bu cəmiyyətin nəzdində müxtəlif teatr truppaları fəaliyyət göstərərdi. Teatr truppaları bir-biri ilə rəqabət aparardılar. Səfa Nicat, Hacı Bəyov qardaşlarının cəmiyyətləri cəmiyyət içərisində olan ən yaxşıların yaxşılarını özlərinə cəlb etməyə çalışardılar. 1910-cu ildə Səfa Cəmiyyəti Abbas Mirzə Şərifzadəni cəlb etdi. Əslində, Ərəblinskinin eşqinə, onunla ardıcılı olmaq və Azərbaycan teatr sənətinə adını yazmaq istəyi Abbas Mirzəni bura gətirdi. Və ədalət naminə söyləmək lazımdır ki, Hüseyn Ərəblinski dünyasını dəyişdikdən sonra onun yerini tuta biləcək tək bir şəxsiyyət var idisə, o da Abbas Mirzə Şərifzadə idi. Çox keçmədən onun şöhrəti hər yana yayılacaq və onu müxtəlif truppalar öz cəmiyyətlərinə cəlb etməyə çalışacaqlar. Öz içərilərində görməyi arzu edəcəklər. Və məhz bu səbəbdəndir ki, Abbas Mirzə bu cəmiyyətlərin və bu truppaların təklifini qəbul edirdi və müxtəlif yerlərdə həvəslə çalışırdı və öz ustalığını günü-gündən artırırdı. Sabir bağının aşağı hissəsi uşaqlıq çağlarımın yadigarıdır. Mən bu yerləri çox sevirəm. 1969-79-cu illərdə məktəbdə oxuyarkən o zamanlar yaşadığımız Haşimovun əzəmətli mülkündən 132 nömrəli məktəbə gedərkən çox zaman biz buradan keçərdik və hal-hazırda dayandığımız bax bu yerdə bir
iri mermer lövhə vardı. Lövhənin üzərində yazılmışdı 1905-ci ildə Rusiyada birinci Rus inqilabı zamanı Bakıda fəhlələr bu yerdə yerləşən saysız hesabsız mənzillərdə inqilabi hərəkatı həyata keçirirdilər. İndi nə o binalar var, nə də o mərmər lövhə. Amma tarix var. Və tarix yazır ki, həmin saysız hesabsız bir mərtəbəli tikililərdə müxtəlif cəmiyyətlər fəaliyyət göstərirdi. Və bu cəmiyyətlərdən birində 1910-cu, 15-ci illərdə Abbas Mirzə Şərifzadə müxtəlif tamaşalara cəlb olunurdu. Və buradakı fəaliyyət göstərən həmin o təşkilatlarda onlar teatr tamaşaları hazırlayar, müxtəlif yerlərdə onları nümayiş etdirərdilər. Zimniyə Saobşistva, müxtəlif binalarda, o cümlədən Nikitin qardaşlarının taxta sirk binasında bu tamaşalar göstərilərdi. Bunları təsdiq edən afişalarda günlərimizə qədər gəlib çatır. Bakıdakı ən əzəmətli mülklərdən biri Musa Nağıyevin oğlu Ağa İsmailın şərəfinə tikdirdiyi İsmailiyyə, Müsəlman Xeyriyyə Cəmiyyətinin binasıdır. Bu bina 1918-ci ildə erməni-müsəlman qırğını zamanı tamamilə dağıdılır və fəaliyyətini dayandırmaq məcburiyyətində qalır. İş ondadır ki, Müsəlman Xeyriyyə Cəmiyyətinin nəzdində truppalar var idi. Şərifzadə 1917-ci ildə başçılıq edirdi. 1918-ci ildə bina tamamilə yandırılıb dağıdıldıqdan sonra təşkilatlar pərən-pərən düşür və Abbas Mirzə müxtəlif yerlərə, səfərlərə getmək məcburiyyətində qalır. Bu səfərlər zamanı o müxtəlif insanlarla tanış olur. O cümlədən gələcəkdə həyat yoldaşı olan Mərziyə xanım Davudova ilə 1920-ci ildə tanış olur və onu Həştərxandan Bakıya dəvət edir. Dövlət bey, aciz bir qadın kimi dizilsə, torpaqlarınızı yalvarıram, uzaqlaşın məndən. Mən hər şeydə yanılmışam, hər halda gələcək göstərər. Gəlsə, son dəfə olaraq bu al dodaqlarınızı öpəyim İsmail'də. Keçmiş Persitski, indiki Murtuza Muxtarov küçəsindəki əzəmətli bina. Bakı milyonçusu Murtuza Muxtarovun əfsanəvi binası, Səadət Sarayı. Bu saray 1920-ci ildən sonra Əli Bayramov adına Qadınlar Klubu kimi fəaliyyət göstərməyə başlamışdı. Və bu binada fəaliyyət göstərən dərnəklərdə çox məşhur bir şəxsin qızı oxuyurdu. Akçurin Rusiyada məşhur tacirlərdən biri idi. Onun həyat yoldaşı isə uşaq yazıçısı idi və o öz qızını buradakı dərnəklərdən birinə gətirirdi. Hənifə Akçurinə xarici görkəm çox gözəl idi və Abbas Mirzə Şərifzadə buradakı dərnəklərdən birində dərs deyirdi 1920-ci ildə. 1921-ci ildə onlar nigah qururlar. Bu nigahdan iki oğul dünyaya gəlir, Ertuğrul və Qaratay. Sonralar onlar hər ikisi Azərbaycan dövlət xadimi olacaqlar. Onlardan biri maşınqayırma sahəsində, digəri isə prokurorluq sahəsində şöhrət qazanacaq. Nigahın müddəti qısa olsa da, onlar arasında bir dost münasibəti var idi. Hənifə xanım Akçurinə hər zaman Abbas Mirzə Şərifzadə haqqında ağız dolusu və sevə-sevə danışardı. Onlar boşandıqdan sonra Abbas Mirzə Mərziyə xanım Davudova ilə ailə həyatı qurur. Maraqlıdır ki, onun hər iki xanımı milliyyətcə Tatar olurlar.